Həm bəsləgi insanı bərnəməsindən salam arz edirəm siz əziz və möhtərəm bu bərnəməni görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlili Cəliliyəm. Araşir Nasiri də otaq fərmanda mənə həmkarlıqda bərnəməni sizə ira veriyoruz. Bu bərnəməmizdə də Kargeranı Petroşimi və Nəfç Etisə Belpilə Umurda danışacaq. Bərnəməmizin unvanı şirkəti Nəftin Kargerlərinin etisabıdır. Bərnəməmizin de qonağı Muhsin İbrahim olacaqdır. Mütəlisiniz ki, bilirsiniz ki, indi neçə gündür Şirkət-i Nəftin qeyri-rəsmi kargerləridir və Petroşiminin kargerləri bir seri sərasəri etisablara əl vurublar, qüsurlarda etisablara əl vurublar. İstəyir ki, bu etisabların siyasi və iqtisadi əhəmiyyəti nə mənədir? Bu orda Muhsin İbrahim ilə istəyir söhbət oturaq. Muhsin İbrahim, aramıza xoş gəlibsiniz. Muhsin İbrahim, səssiz gəlmir. Muhsin İbrahim, Səsim bağlıydı bəli. Mən əzr istəyirəm. Mən xidmət istəyirəm, buyur. Sualı eşitdiniz ki, dedim ki, şirkətin nəftin kargerləri etisabdadır. İstəyir ki, bunların iqtisadi və siyasi əhəmiyyəti bu vəziyyətdə nə mənədir? Əvvəl sualınız budur ki, bu etisabın əbadı nə cürdür? Bu burada biraz tozluq verin, lütfən. Bu bir dənə mühüm etisabdır. Əvvələn, eynən həmin belə bir etisab bir il bundan qabaq hududən bu aylarda o tərəfdə, yəni Petroşimi və Neft kargerləri başladılar ki, o da sərasəri idi, vəhsi idi və təqribən xassələrdə müşabihdir. Ələn hududən 22 paylaşıqah və Petroşimdə etisab başlanıbdır. Vəxti 22 paylaşıqah və Petroşimdən danışırıq, mənzurumuz minlər kargerdilər ki, cürbəcür bəxşlərində Petroşiminin və sənət nəftin işliyirlər. Məsələn, Cəhətisaranda, Abadanda, bu şəhərdə, Əsəluyədə bunlar hamısı mühüm məntəqələrdir. Hətta bunların çoxları da məntəqi VJ iqtisadıdır. Yəni o məntəqələrdir ki, hökumət təqribən 60 dənə məntəqəni bu VJ iqtisadı adında sazman verib ki, orada dərəqiqət vaxan bərdədarlıqdır. Yəni hətta hökumət İslaminin öz ziddi xaricəri qanunları da, xaricəri besli qanunlu kar orada əslən piyada olunmur. Yəni, amilən kar fermaları azaddırlar, ixrac eləməyə, dəsmuzuna qədər təyin edirlər, bəzi behdaş və dərman orada nəcürdür. Bunların hamısı standartları onlar təyin edirlər və bu ağam vəhşətnədir. Keçən il dəqiqən o məntəqələrdə bir xaricər özün dəsmuzunu məbbəqə oxularını ala bilmirdi, dara çəkdi. O məntəqədə bir kargər o fazın 50 neçə dərəcə şeydə işləyirdi və bu vəziyyətdən istidən öldü. İstəyirəm, yəni vəziyyət çox qolaydı o məntəqədə, çox qolaydı. Xop, vəsi surətdə də ələn 22 məntəqəni tutubdu və əsasən də ələn qeyri-rəsmi ya peymanı kargərlər etisabdadırlar. Peymanı kargərlərdən mənzur budur ki, o kargərlərdir ki, peyman karlara verib o şirkət və sistemi Petroşimi mənə cürbəcür peyman karlara təqsim edib kargərləri. Dərəqət kargərlər bir karfəymə ilə müvazəh edərlər. Mütəfavit karfərmalarla və hər kəsində özünün bir ayrı standardı vardır. Bunlar etisab ediblər. Və bunlar çoxdur. Yəni, təqribən demək olar 55-60 dərsət kargərlərin bu məntəqədə, bu rişdədə peymankarda işləyirlər. Yəni, dəsmozları, karfermaları bir dənə böyük Petroşimi və nəft dəyir. So, təqribən 9-unda fikir edirəm, elam ediblər, rəsmi kargərlər də etisab elam ediblər. Ələn bu kargərlər ki, etisabladılar, elam ediblər. İxtari etisab edirlər bir həftə. Əgər həqlərin verilməsə, istəkləri verilməsə, 9-unda qoşulacaqlar rəsmi kargərlər ki, demək olar bir dənə böyük, məxsusən bu siyasi şəraitdə böyük bir dənə hərəkət kargəridir. Siz bunların istəkləri nə şəraitdir? Bunların istəkləri indi nə mənədir? Bunların istəkləri təqribən ayrı kargərlərin ki, etisablardadırlar məmulən, onlara çox yaxındır bir təfavütlərlə şəhər. Vəli, mühümtərin istəkləri hər şeydən qabaq dəsmoz gərək 12 milyondan çox ala. 12 milyon İranda xətfərdir. 12 milyondan gərək çox ala.
dəsmozları kargarın gələ vəxtində verilə. Nəinki bir ay, iki ay, üç ay ki, İranda alan o, bunlar norm eliblər. Dünyanın heç yerində belə bir şey yoxdur. Gələ vəxtində verirlər. Qərardadlar belə müvəqqətdirlər. Peymanların əsasən qərardadları müvəqqətdirlər. Yəni, məsələn, bir aylıq, iki aylıq kargar gəlir orada işləyir, üç aylıq qərardad verilir. Üç aydan sonra kargarın heç günə həqqi yoxdur. Bir dənə diraz müddət qərardadın üstündə etiraz eləyir. Yəni, eləyə bilərlər üç aydan sonra rahat xiraz eləyirlər. Qərardadlar gərək daimi ola. Daimi ola. Və bu kargarlara fovlada mühümdür. Çünki təlimən bu əmniyyət şuğullarına qamilən mərbuddur. Əmniyyətdə əslən kargarın ki, qərardadır bir aylıqdır, iki aylıqdır, müvəqqətdir. Əmniyyəti yoxdur. İqtisadi lazımdan, ayəndə lazımdan əmniyyəti yoxdur. İməni, yəni vəsail iməni üçün bu məntəqədə, məxsusən bu isti havada işləməklə kargarlar çox çətin şəraitdə işləyirlər. Məsələn, təhviyyə dəstqahları ki, orada fovladır, mühümmidir, yetirmirlər. Münasib təhviyyə dəstqahları yoxdur və kargarlar, dedim, əslən kargarlar bu vəziyyətdə ölüblər hətta. Keçən il bu ittifaq düşdü. Behdaşlı standartlar ki, həmin təhviyyə qismə təhviyyədir, bunlar hamısı gərək münasib, böyük, yuxarı standartlarla ancaq kargarın ixtiyarında olar. Əmniyyəti olmaq, kargarın etirazı, istəkləri mətrəh eləyir, foran əmniyyət eləyirlər, foran standart, ya o nəhatlar ki, əmniyyəti məntəqənin əmniyyətini, məsələn, hifz eləyirlər, pastar, bəsit, bunların ittilaat, bunların ayağı açılır kargarlara və pərvəndə düzəldirlər. Bunlar bir dənə kargarların etirazları və mühüm istəkləri budur ki, kargarların etirazları hükumətin ya karfərmanın həqqi yoxdur. Forən əmniyyəti eləyə və kargarı əmniyyəti cürmlərlə, besilə, ittihamlarla əziyyət eləyə, azar eləyə ki, İranda şeydir. Və axırıncı və bu özü çox mühümdir. Kargarlar elam ediblər, bizim həqqimiz ola təşəkkür yaradaq. O həm biləxərə sazman verək özümüzü. Bizim həqqimiz gəlir ola yığışaq bir yerə və etiraz eləyə. Təcəmmə eləyə, etiraz eləyə. Bu da kargarların mühüm şeylərindəndir. Və burada mən axirin müqtəni onu işarə edeyim ki, bu bestila qərardadı və peymanı gərək aradan götürülə. Bu mühüm istəkdir nə fəqət petroşimi və nəftin kargarlarına. Bəlkə bu dənə istəkdir ki, tamam İranda təqribən demək olar 90 dərsə, kargarın 90-dan %90-ı bu vəziyyətdədirlər. Yəni kargarın bu istəyi imkan verir ki, bu etiraz ayrı şöbələr, ayrı bəxşlər, ayrı sənətlər, ayrı kargarlar qoşula, çün istəkləri kamilən buna yaxındır. Bu mühüm istəklərdir kargarlar. Çox məmnunum. Vəli bu fəzai siyasi İranda, İranın bu mültəhəb fəzai siyasında kargərlərin bu etisabları, ayə fəqət iqtisadi cəmbəsi vardı ya siyasi cəmbəsi də vardı? Fərz eləyək, əslən, keçən günlərdə İranda beistila intiqabat yoxdur və mərdüm vüsətlə, yəni milyonlar insan gəlib demədilər ki, sizi istəmirik, bizim rəyimiz sizin sərnüğünlüğünüzdür. Fərz eləsən, bu yoxdur. Bu özü çox mühümdür. Bunu istəyirəm, bunu deyirəm, buna görə ki, bu şərait, bu vəziyyət içində bir etisab foren siyasi olur. Əsən mənası siyasidir. Vəli fərz elə hətta yoxdur. Bura İrandır. Bura Cumhuri İslamidir. Burada kargar sadə etirazın foren karferma, ustandar, imam cümə, İttilat, Sipahin İttilatı, Vizaret İttilatın İttilatı hamısı bağım əlbir olurla kargarın müqabilində tutulla, zindana salırla, ağır-ağır hökmlər verirlə o mədəni Ağdərə, Ağdərənin mədənin kargarların məsələsini kamilən görsətdik. Kargarların sadə istəyirləri vardı, kargarıma gəldi, deyilsinlər şikayət kargarıma gətirdik şeyə və o əsasda kargarlar tutulur, şallah vurdular, şallah. Həftəpə yadımızdadır. Həftəpə etirazında gördük ki, tamam məntəqənin mərdum xanəvadələr, bunlar hamısı bir oldular. Vəli o Əsəd Beygi, ki, azadələrin biridir ki, bu vəziyyət ora qabağa gətirib. Əsəd Beygi, İmam Cümə, bunlar hamısı bir-birindən rüşvə alırdılar və
dəstqal sərqublarda mundalda. Həftəfədə də petroşimində dəyiqən bu cürdür. Məxsusən nəft və petroşimi stratejik bir dənə maddədir, bir dənə sirvətdir, imkanatdır. Həm bu lahazdan mühümdür, yəni bu vağən fələc ola, hükumət İslamının bir dənə mühüm şöbə iqtisadçısı fələc olur. İkinci tərəfdən, İranda 57 inqilabında nəft karicərlərindən mərdumun xatirəsi var. Hamı bilir ki, nəft karicərləri axırlarda meydana gəldi. Bəli, vəxti meydana gəldi, böyük bir qudrət qoydu mərdumin etirazının dalında və qudrətməndi elədi. Biləqələr ondan sonra səltənət sərnüqün oldu. Ələn də bunlar kamilən bu xatirə hamının yadındadır. Hükumət İslamı da bunu qəşəh bilir. Sirəm deyəm, və axərin üçdən budur ki, 2-3 gündən qabaq mərdum çıxdılar. İntixabatın tozihinə ya intixabatın babanı əbzar istifadə elədilər və hükumət İslamiya şumaldan cunuba aşağıdan sağdan sola tamam İranda möhkəm dedilər, rəy vermədilər, şirkət eləmədilər. Onlar da hətta ki, şirkət elədilər, batıl rəy verdilər, çoxları elam oldu. İndi bunu hamı bilir, lazım dərbağanı təhlil eləyək. Özləri də etiraf eləyiblər. Hamı etiraf eləyir, görübdir. Bu şəraitdə hər etiraz, hər etisab demək olar, etirazdır, etisabdır bu sistemin, bu hükumətin əleyhinə ki, dünənlərimdə sandıqda şikəs verdilər. Siz Həftəbbi karicərlərinə də işarə edədiniz bu söhbətlərinizdə. Yadıma düşdü ki, Həftəbbi karicərləri də himayət ediblər nəf karicərlərinin etisabından. Mən istəyirəm buradan körpü vuran bu suala ki, bu vəziyyətdə bu himayət hayə sərasəri olsa bu şirkətin nəf karicərlərindən bunun nə təsiri ola bilər kullan sərnəqonu cümüşün zadında, hərəkətində? Çox roşəndir, çox həm roşəndir, həm mühümdir. Əgər Həftəbiyyət əzdən gəlsə, Həftəbə piruz oldu, müvəffəq oldu bu ağayın. Həftəbənin karicərləri hudumdan 5000 nəfərdilər. Vələ Həftəbə karicərləri xanavadələrini dəxil eləməklə oldular 20000 nəfər, oldular 15000 nəfər. Şuş məntəqəsində xiyabanlara çəkdilər və mərdümdən istədilər gəlin kömək eləyin, tədadlarını elədilər 50000 nəfər. Fulad Əhvaz köməyənə gəldi, tədad oldu 60000 nəfər, 70000 nəfər. Sirəm deyəm ki, və hükumət vağən bir vəziyyətdə qaldı ki, Həftəbənin cavabını rahat verənməzdi, tutdular, şikəncə elədilər, apardılar zindana və nəhayətən məcbur oldular karicərlərin istəklərinə təslim olalar. Niyə? Çün müttəhət hərəkət elədilər, niyə üçün şəhər onlardan himayət elədi, niyə üçün danışçılar vəsi surətdə himayət elədilər və əlbəttə camiədə vəsi surətdə məhbub oldular və dünyada da bizim özümüzün təlaşlarımızla ittihadilər, bunlara kömək elədilər. Xob, dəqiqən bu cürdür, Petroşimdə də dəqiqən bu cürdür. Petroşimi, nəft, ehtiyacları var. Dəqiqən həmincə ki, özün dedin, Fulad Həftəbə başlayıbdı, Fuladdan da, Hepkudan da, Xodrosazdan, bazı şəxslər, anan 5-6 gündən sonra eylem eləyiblər, hesab eləyəcəklər, təcəmmü eləyəcəklər təzən. Bazı şəxslərdən, pərəstarlardan ki, onlar müəllimlərdən ki, məmulən sərasəri hesablar eləyiblər və sazman yaftadılar vağən, bunların hamısından himayət alalar. Petroşimi və nəf karicərləri, əgər belə bir himayət görsələr ki, mən fikir eləyirəm, məxsusən bu şəraitdə ki, hükumət İslamı yaraddı və bu vəziyyətdə ki, intixabatda möhkəm dedilər hükumət İslamı, ağzından vurdular. Vağən, hər iki cinahın bu şəraitdə mən fikir eləyirəm, tamam fəza amadədir, himayət alacaqlar və bunu qudrətmən diləyəcək hükumət İslamının müqabilə, yəni etimadlarının çoxaldacaq, etisabların, etirazların vəsitər və idamə verərək ta müvəffəq olurlar. Bir cümlədə deyim, xaricdən kömək almaq, yəni ittihadiyyələrdən, cürbəcür nəhatlardan ki, biləxərə karicərlərin həqlərindən dəfə eləyir də çox mühümdür. Yəni dünyadan kömək almaq özü bir dənə ayrı cəmbəsidir həmbəsəliyin ki, o bizim əllərimiz, o bir vağən biz gərək təlaş edək bu iş görək. Çox məmnun Məhsin İbrahim ki, bərdəmizə şirkət elədiniz və mən də sizə qoşulacağım, deyəm ki, arzum budur ki, karicərlərin şirkət, nəftin karicərlərinin etisabı bahis ola ki, sərasəri etirazda, sərasəri etisablar İranda yola düşə, bəlkə bu hükuməti fasid cinayətkarın ömrünə son qoyula və İran xalqı bir azadlığa yetişələr. Möhtərəm bərdəmini görənlərdən, xarşım budur ki, televizyonda çağ qismatını gördüyünüz üçün təqdimimizdən təmasda olun, bu bərdəmələrin orduna özünüzü bizimlə arada qoyun.
Burada vaxtınız sona çatır. Sizin hamınıza xoşlu gecə gündüz arzulayıram. Xoşça qalasınız.